sonunu necə keçirirsiniz? Elə həftə sonu da yoxdur, həmişə işləyirik. Həftə sonu ya əvvəli fərqi yoxdur, çünki biz kasıb adamlar oluruz, nə əvvəli, nə sonu. Elə yaxşı dincəlirik, bağa gedirik, bağda dincəlirik, dəniz kənarına gedirik. Dincəlmək üçün külli miqdarda vəsait lazımdır, bu cavanlar haradandır vəsait? Nə bilim, evimizdə yəni, haradasa geri keçirdik də biz burada kirayə yaşayırıq. Hər gün keçirdiyim şey, məndə həftənin hər günü hamısı eynidir, eyni işlərlə bağlıdır. Yaxşı tanıyın, şükür Allaha. Və parkda. Bizdə o qədər imkan yoxdur, gedək başqa yerlərə dincələk, öz paytaxtımızda elə dəniz kənarlarında. Necə keçirmək istəyərdiniz həftə sonunu? İstəyərdim, istirahat eləyəm həftə sonu. Mədəni istirahat eləyərdim, istirahat yerlərinə gedərdim. Necə keçirdim? İnsan nə tərk edir bu gün, müasir dövrdə insanlar başqa ölkələrdə nə tərk edir? Biz də elə istəyərdik. Maddi durum yaxşı olar ki, yaxşı da keçirdəsiniz. İmkan olsaydı, yaxşı keçirdərdik. Niyə görə Azərbaycanda ailələr həftə sonunu evdə keçirirlər? Evdə keçirən tək-tək insanlardır. Əksəriyyətə çıxır gəzməyə, dincəlməyə. Ona görə ki, hamısı imkandan asılı. Bizim Azərbaycanda elə maaş yoxdur devlətdə. Normal maaşla gedib dincələ bilsin. Bu mümkün olan şey deyil. Belə Azərbaycanda olan bütün otellər, bütün dincəlmə ocaqları hamısı çox baha qiymətlidir. Pulsuz adam deyib imkanı yoxdur harasa getməyə. Evdə oturacaq, hara gedəcək? Ya gələcək burada oturacaq, parkda, ya da evdə oturacaq. Başqa onun əlinə heç nə gəlməz. O baxır imkana, əlbət imkanları olmur getməyə. Yəqin imkan olmur da başqa yerə getməyə. O da hamısı imkana baxır.